Hər vaxtınız xeyir olsun. Xəbər sizin şənbə gününə. Bu günü olan buraxılışı görüşünüzə gəldi. Ekranlara yaxın əyləşin. Gün ərzində baş verən əsas olaylara, sizi narahat edən problemlərə və vətəndaş jurnalistikasına bir yerdə nəzər salacağıq. Xəbərsiz başladı. Gəlin ilk olaraq gün ərzində baş verən olaylara, kriminal hadisələrə bir yerdə nəzər salaq. Tapdım silah idi. Silahdan da çünkü Xan Sarayın yanına tapışdırdım yerindən qabaq. İçində bir dənə patron olduğuna göre 31 günüsü yoxladım ki, görüm işi işləmir. Həmin ki, patronu da istifadə elədim. Dekabrın 31 günüsü bir dənəsini atdım, istifadə elədim ki, işləyir. Ondan sonra yana saxlamaq məqsədində saxladım özümü. 050-753-87-89 bizim qaynar xəttimizdir. Çəkin, göndərin, çəkərkən ünvanınızı mütləq qeyd edin. Qeyri-adi istedadı olanlar da təbii ki, bizə suallar verirlər. Hər zaman deyirəm, göndərə bilərsiniz, narahat olmayın. Qeyri-adi görüntülər əldə edənlər də çəkib bizə göndərə bilərlər. Baxaq, vətəndaşlarımız nələri göndərib. Salam, Amil müəllim. Mən Gədəbəy rayonunun Böyük Qaramat kənd sakiniyəm. Adım İsmailov Fərmail Əşrəfoğludur. Mən 1975-77-ci illərdə Belarusiya Respublikasının Qrodno şəhərində hərbi xidmətdə olmuşam. Bu 2 illik hərbi xidmətdə mənim bir yerdə qulluq elədiyim Aqasiyev Mübariz adlı bir şəxs olub. Mənim ən yaxın dostlarımdan biri idi. Söz yox, dostlar çox idi, amma onunla yaxın münasibətim var idi, bir qardaş kimi idik. Amil müəllim, o vaxt bu vaxt mən onu görmürəm, əlaqəm yoxdur. Əgər mümkündürsə bunu işıqlandırasız, bəlkə tapıldı, mən onunla görüşmək istəyirəm, danışmaq istəyirəm. Mənim dostlarımdan biridir. İsmailov Fərmail Əşrəfoğlu. Axtarıram Aqasiyev Mübarizi. Lənkəran şəhərindəndir, Lənkəran. Lənkəranı indi bilmirəm, özündəndir ya kəndindəndir, amma Lənkəranlı idi, Aqasiyev Mübariz. Onu tapmaqda kömək etməyinizi xahiş edirəm. Çox sağ olun, təşəkkür edirəm. Biz az tikinti yol MMC-nin Şəmkir Çınqıl Zavodunun işçiləriyik. 7 aydır ki, əmək haqlarımızı ala bilmirik. Harada şikayət edirik, əmək müfəttişliyi, prokuratura, bizim şikayətimizə baxan yoxdur. Bizə də baş direktorumuz Mehmanşah Yunus oğlu yalan vədlər verir, pulumuzu vermir.
Qısa və konkret deyil, gedin ürəyiniz hər istəyir şikayət edin. Şikayətimizə də baxan yoxdur. Sizdən artıq dərəcədə xahiş edirik ki, bizə köməkdarlıq eləyəsiniz. Bizim şikayətimizə baxılsın. Qolunu bu şirkətdə qoyubdu, şikəstdi. İş qabiliyyətini itirib bu insan nə ilə dolandırmalıdır ailəsini? Bunun haqqını niyə vermirlər? Gəl, yetim uşaqdır. Nə dədəsi var, nə anası var. Üç dənə uşağa baxır. Nə ilə baxmalıdır bu? Nə qarmalıdır? Xahiş edirik sizdən artıq dərəcədə. Bizə bir köməkdarlıq olunsun. Belə olmaz. Bu işimizə baxın. Hansı idarəyə gedirik, bizim işimizə baxmırlar. Sizdən çox xahiş edirəm. Lazım orqanlara xahiş edirəm. Bizim işimizə baxılsın. Bu arada daha sonra adı çəkilən Mehman bəylə əlaqə saxladıq. O şirkətdə çalışmadığını, bu işlərdən xəbəri olduğunu bildirdi. Bəli, maaşlar gecişir, amma mən artıq uzun müddətdir ki, həmin şirkətdə çalışmıram, dedi. Bəxtiyar Quliyev adlı şəxslə əlaqə saxladıq. Özünü şirkətin insan resursları bölməsinin rəhbəri kimi təqdim edən şəxs də deyilənlərin həqiqət olduğunu, maaşların verilməməsinə səbəb isə şirkət daxili problemlərlə əlaqələndirdi. O həmçinin əsas adamlardan birinin məhz Mehman bəy olduğunu xüsusi olaraq qeyd elədi. Əgər deyilənlər kimidirsə, görünən odur, 83 yaşlı Mehman bəy ömrünün bu çağında bizi də aldatdı. Əlqərəz inanırıq ki, bu haqlı narazılıq vətəndaşların xeyrinə müsbət formada dəyişəcək. Salam Amil müəllim. Sizi Daşkəsən rayonunun Təzəkənd kəndindən narahat eləyirlər bax bu şəbəkə haqqında. Bunu 2022-nin aprel ayından gətirib qələcə qoyublar. Elə bir xəbər yox, bax belə də deyirlər. Bunu belə şıxlandırmağınızı istəyirək ki, istifadəyə buraxalar. Bax, hər bir şey də hazır. Gərək biz telefonla danışanda bax bu dağlara çıxaq, evimizi tərk edək. Buralardan yaxınlarımızla danışaq. Salam Amil müəllim. Mən baş Şəki rayonu baş Şabalı kəndindənəm. Bax bizim bu sayğaclar o vaxt qoyulubdu. O vaxt qoyuləndə bu sayğac burada olubdu. Bu sayğacı sonradan kabelləşmə getdiyindən açıb bax şunu orada bax budur. Sayğac da budur. Açıb tulluyublar. Ha, indi imkanım yoxdur. Mən tezdən sayğac alım. Getdim poçta, gönlüyün poçtuna bana dedi ki, sayğacın xodu yoxdur. Getdim aşağı gönlüyün işıq idarəsinə. Oradan da dedilər ki, qoyulmuşdu, axtardılar. Şəkiyə getdim, Şəkidə də baxmadılar, yoxdur. Mana axır sözlər oldu ki, get asan xidmətdən ərzanı yaz. 180 manat çəkir, gəl sayğaç qoysunlar. Düzü, mənim imkanım yoxdur. Bu uşaq da əlil uşaqdır. O da ikisində balası var. 4 nəfər ailədir. 180 manat bu uşaq pensiya alır. Bu uşaq nə ilə dolansın? Ayrı yerdən gəlili yoxdur. Öydə ha, vəziyyətdə. Həmlə işıq qoyulubdur. Bu uşaqlara işıq qoyulmayıbdır. Baş almanda odur. Odur da yolda. Oradan gəlməlidir. Kabelləşmə olduğundan bizim sayğacı açıq doluyublar. Nə təri qoyublar? Sayğaca xod verməyiblər. Sayğacı açıq tulluyəndə bilmişik ki, sayğacı açıq tulluyəndə bilmişik. Bax belə, xəbər sizin şənbə gününə olan buraxılışı da yekunlaşdı. Sabah həftə ərzində baş verən olaylara bir yerdə nəzər salacağıq. Görüntülər həftə ərzində təqdim etdiklərimiz də təqdim olunacaq. Ona görə də sabah da görüşəcəyik. Salamat qalın.